Salam, hörmətli kanalımızın izləyiciləri. Hal-hazırda 95 saylı Tərtər Seçki Dairəsinin 26 saylı seçki məntəqəsindəyik. Qeyd edək ki, bu gün Azərbaycanda bələdiyyə seçkiləri keçirilir və kanalımızın internet televiziyası olaraq artıq Respublikanın bir sıra rayonlarından biz video reportajlar, canlı yayımlar vermişik. Hal-hazırda da canlı yayımda biz daxil oluruq məntəqəyə. Qeyd edək ki, ümumiyyətlə məntəqələrdə mətbuat nümayəndələrinə qarşı olan təzyiqlər, seçki qanunvericinə riayət olunmaması, digər məsələlərlə bağlı kanalımızın növbəti duman əvvəlki yayımlarında izləyə bilərsiniz. Salam əleyk. Kanal 13. Ümumilikdə salam. 869 seçici var. Sağ ol. Şükür ya abi. Tanıdınız deyilsin. Ne kadar bilir? 869. 869. Sağ ol. Yorulmaz. Sağ olun, çok sağ ol. Oranı olmaz da. Yox, mən çəkirəm də, mən sizə... Yox, bu canlı yayımdır, sonra bunu montaj edirəm. Vəsiqələrinizi verin onda. Buyurun, kanal olun. Şəxsiyyət vəsiqənizdə. Şəxsiyyət vəsiqəmiz maşınlar. Yani, ne gətirə bilər, narahat olmayın. Yox, qeydiyyatı alırsınız, oradan alırsınız. Necə? Qeydiyyatı alırsınız, burada da var da, familiya. Yox, bir dəqə deyəndir, yox. Buyurun. Bu yayım deyəm, mən bunu dayandırmıyorum, canlı oradan gedir. Geçsin, mən də deyirəm. Yəni, qanunda görürük, bu vəsiqənizi təqdim edəndə, mən sizin şəxsiyyətinizi təsdiq eləmək üçün o şəxsiyyət vəsiqənizdə baxmaq. Çox əla, çox yaxşı deyirsiniz, tamamilə səhv deyirsiniz. Seçki məcəlləsində mətbuat nümayəndəsinin qeydiyyata alınması kimi bir müddəa var mı? Yox, var mı? Qətiyyən yoxdur. Sayaq qeyd edinir, biz də təqdim edirik. Şəhət edin, səhv edin. Vəsiqələrin seçkindən alsınlar. Mən sizə ancaq mətbuat vəsiqəni... İştirak edib. Bəli. Nə qədər seçdiniz? İndi qədər, bax, saat 15.00 üçün. 15.00 üçün haradasa mən saat təxmini rəqəm. Yox, MSK-ya dəyək nəsə verəcək? Yox, təxmin deyə bilmərəm. Çünki gəlb ilə o siyahatı. Yəni, 180, haradasa 190 arası, bax belə. 900-ə yaxın seçicidən, 180-190. 900-dür. 800 neçə dedi də? 26 dedi neçə? Bu sizin seçki qutularınız? Bu birinci qutudur. Ha. Yox, bu mətbuatda. Necə yəni presiyyələr? Geçsin, canlı yayın getmirlər, geçsin. Aha, siz özünüzü bir səhət təqdim edirsiniz, bir dənə üzr istəyir. Mən məntəqə sədri. Ha, Teyyub, üzr istəyir, Teyyub müəllim Baratoğlu, Cəfərov. Teyyub bəy, seçki məcəlləsində yoxdur axı, qutunu çəkmək olmaz, oranı çəkmək olmaz. Biz bircə kabinələrdən başqa istənilən müşahidə eləmək var. Kabinələr istəyir. Kabinə borçlusa çəkmək. Bu, əlbəttə. Yəni, kabinədə adam olandı, çəkir bilmək. Amma siz qeyd edirsiniz ki, nə bilim, baxın, məsələn, normu. Bir də bizə maraqlı idi ki, Mərkəz Seçki Komissiyasının kameraları quraşdırılıb mı? Xeyr. Qətiyyən quraşdırılmıyor. Yox, var. 11 məntəqədə var. 11-də biləm, onu dərdik rəqəm deyə bilmərəm sizə. Yəni, var. Bizim axırıncı sualımız, ümumiyyətlə, burada müşahidəçilər hansı partiyaların üzvüdürlər, hansı partiyaların? Partiyaların müxtəlifdir. Məsələn? Müxtəlifdir, 10 nəfər müşahidəçilər var. Müşahidəçilər haradadır? Hansı partiyanın üzvüsünüz, yəni bizə o maraqlıydı. Öz təşəbbüsünüzə. Məsələn, müxalifət partiyalarına heç kəsi yoxdur. Yox, var. Məsələn, kimlər var? Məsələn, biz müxalifət partiyalarına... Mən bilim kim var. Mən müşahidəçiləri, yəni mən qeydiyyata alıram ki... Ümumiyyətlə, nə qədər müşahidəçi qeydiyyatdan keçir burada? 10 nəfər müşahidəçi qeydiyyatdan keçir. Yəni, sədr olaraq bilmirsiniz hansıları müxalifətdə, hansıları iqtidar partiyasından qeydiyyatdan keçirlər? Yəni, mən qeydiyyata alam da, onu... Yəni, sizdə siyahı olmur. Yox, siyahı bizdə kim deyə bilər ki? Yox, yəni, ən azından müşahidəçilərin qeydiyyatdan. Yox, müşahidəçilərin. Bir dəqiqə, üzr istəyir. Mən sizdən soruşa bilərəm ki, siz hansı tərəfdən gəlirsiniz? Bəli. Ona görə qeydiyyata üçün də mən onu deyim. Mən də sizə deyirəm ki, seçki məcəlləsində onu göstərin baş üstə. Bizim üçün problem yoxdur. Nə tərif? Seçki məcəlləsində mətbuatı... Sizin mən qeydiyyata almalıyam ya yox? Seçki qanunvericiliyində, seçki məcəlləsində mətbuatın qeydə alması üçün bir məsələ yoxdur. Kim deyir o? Varsa, yəni təlimatlar sizdə orada mən gördüm deyəsən. Təlimatlarda baxın, var mı? Var. Göstərin zəhmət olsa. Var, yəni içəri girən hər bir zəhmət olmasa mətbuatın yoxdur axı.
Bu qədər. Təşəkkür edirik çox sağ ol. Gəlib burada öz başına çəkək. Öz başına heç. Öz başına mətbuat deyildi. Yox, mən nə bilməliyəm siz kimsiniz? Baxın, bizdə mətbuat. Yox, mən sizə kamerada götürürəm. Əli vurma, əli vurma. Yox. Niyə vurmur? Əli vurma. Mən sizin qutunuza əli vururam. Nəyisə bir ay başıma deyirəm. Şəxsi əmlakınıza əli vururam. Sən götürsən pressa yazsan, mən nə bilim ki. Nə edəcəyəm? Yəni, şübhəniz yoxdurmu? Ay başıma. Bəli. Bir qeydə. Üzürsəm adınız necə olur? Teybə. Şübhələnirsiniz, hüquq mühafizə orqanları var, məhkəmə var, məhkəmə seçki komissiyası var, mətbuat şurası var. Ay, bir dəqiqə, niyə eləmirəm ki? Niyə eləyərəm də? Verin, baxım, sənədini verin. Mən sizə sənə göstərim ki, bir qeydiyyətə salam. Mən bunu qeydiyyətə salmaq üçün sizə verə bilmərəm. Mən yenə istəyirsən sən ki məxfidir. Necə yəni məxfidir? Mən sizə göstərirəm də, yəni bunun qeydiyyata alınması üçün nəsə bir müddəa yoxdur axı seçki məcəlləsində. Yox, mən sizə qeyd edirəm, seçki məcəlləsində varsa göstərin. Ay başım, var. Göstərin zəhmət olsa. Məntəqiyə gedirəm. Zəhmət olsa göstərin. Çox xahiş edirəm. Ay göstərirəm də, niyə göstərmirəm? Sənlə danışıram. Çox xahiş edirəm, göstərin. Yığışdır onu göstərirəm. Yox, niyə yığışdırım mən bunu? Yəni canım, siz yayımda ehtiyat edəcəyiniz bir məsələ varsa niyə göstərsiniz? Siz müşahidə istəyirsiniz. Biz mətbuatıq. Mətbuatdan gəlib hardan gəlibsiniz? Mən sizə gedirəm, kanal 13. Mən sizə vəzifə təqdim edirəm. Biz qeydiyyat yoxdur. Qeydiyyatı göstərin, biz seçki məcəlləsində yoxdur. Bəs sağ olun. Nə yoxdur? Qeydiyyat bizdə yoxdur. Bəs sağ olun. Seçki məcəlləsində elə bir müddəa yoxdur. Nə? Baxın, 869. Yoxdur, qətiyyən yoxdur. 869. Burada seçici. Qeydiyyatda. Sən bəlkə kimsən? Sən bəlkə kimsən? Mən sizə təqdim elədim. Deyib, mən baxın canım. Yox, mən bunu niyə çıxardıram? Çox yaxınlıqda mən sizə yaxınlaşıram. Yox, mən bunu sizə verə bilmərəm. Niyə? Mən sizə yaxınlaşdırım, oxuyun zəhmət olmasa. Yerimizə bir qeydiyyata salın. Qeydiyyata salmağınız üçün mən sizə deyirəm ki, seçki məcəlləsində, seçki qanunvericiliyində bunu göstərin. Var mı? Var. Göstərin zəhmət olmasa. Gəl bura, göstərim, özü götür, götür onu. Yox, yox, bana toxunma, yox. Toxunma, göstərin zəhmət olmasa, çox xahiş edirəm. Mən heç kimə toxunmuram. Çox xahiş edirəm, seçki məcəlləsində göstərin. Siz hal-hazırda 163-cü maddənin mətbuatın işinə müdaxiləni pozursunuz. 2 ilə qədər sizə iş düşür. Cinayət işi düşürsə. Mən sizə yenə gedirəm. Mən sizə yenə gedirəm. Baxın. Baxın. Var mı ya yox? Varsa göstərin. Yoxsa mane olmayın. Çox xahiş edirəm. Sən mətbuatçısan da. Buyurun. Hansı mətbuatçı, hansı sərəfdə? Biz sizə gedirəm Kanal 13 internet televiziyası. 6-cı 7-ci Kanal 13 internet televiziyası. 6-cı 7-ci sırada biz sizə deyirik. Yox, mən səninki bəlkə saxtadır. Mən sizə yenə dedim, hüquq mühafizə orqanları var, mətbuat şurası var, mərkəz seçki komissiyası var, müraciət edin. Bir də gözləyək, bizə gözləyək. Mən də zəng edeyim, gəlsin ki, bunlar təqdim eləmir. Biz sizə canlı yayında 7-ci, 8-ci dəfədir, biz sizə göstəririk. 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 Siz qeydiyyat edirsiniz. Mən nəmi siz o vərəqin arxasına sonra nə yazacaqsınız? Mən o vərəqədən olsa qol çəkən deyiləm. Bak, görürsən bunu. Baxın, sizdə peçat olduğu kimi peçatı var burada. Yox, olsun. Siz ölkənin qanunlarına inanmırsınız, hüquqlarına inanmırsınız. Mən onunla nə edeyim? Mən niyə inanmıram? İnanmırsınız, mən onunla nə edeyim? İnanmasam, mən burada istəmərəm. Yox, bax, indi siz özünüz 163-cü maddəni... Buyur, anam. İşinə güvənib burada oturdu, mənim kimisi niyə oturur? Bir dəqiq söz edirəm. Bir şey gördün, amma televiz orada hər şey verir. Ay, anam, mən qeyd edirəm. Baş görürüm, mən bilməyəm kimsin. Mən sizə 10-cu dəfədə artıq. Mən sizə qeyd edirəm. Qeyd edirəm, və sağ ol. Matik, yekunlaşdırırsan. Çox sağ ol. Baxın, növbəti tərtər 95 saylı tərtər seçki dairəsi, 26 saylı seçki məntəqəsi. Seçki məntəqəsinin sədri belə seçki qanunlarını bilmir.